Zeynalov Mirzağa ağamızda oğlu, üç uşaq atası, Kürdəmir rayon sakini. Doğum tarixi? 1987, 12-ci ay, dekabrın 7-si. Mən 2 ay bundan öncə qədər Kürdəmir rayonuna getmişdim. Oranın sosial yardımına müraciət elədim ki, sosial düzəltmək istəyirəm. Mənə bir fikir bildirdilər ki, sən mən Bakıda yaşayıram, kirayə yaşayıram da müvəqqəti olaraq uşaqları macil elətdirmək üçün. Mənə dedi ki, gelibsən deyir, oranın rayon üzərə də ora kim baxırsa, mən özüm savxozram, deyir, onlara düzəltdirə bilərsən. Burada mən Kürdəmir rayon sakiniyəm. Nəyə görə? Harada yaşayırsan, məllim? Mən Bakıda yaşayıram. Mən oradan dedilər ki... Bakıda Bakı üzərə də gəlib yox, hansı aparılacaqdır. Müraciət isə özünüz edirsiniz. İndi qardaş, bax, indi 3 uşaq atasıyam da, 3 dənə uşağım var, körpə uşağım var. Özüm hal-hazırda dövlət işində işləmirəm, adıma heç bir şey yoxdur. Yəni, uşaqların da xəstədir. Yollaşınız işləyir? Xeyir. Mənim ailənin əmək qabiliyyət üzvlərindən iş tələb olunacaq. Necə iş tələb olunacaq? İşləməlisiniz də mən, məkisalda siz sosial yardım təyin olunmayacaq. Yəni, dövlət işində? Fərqi yoxdur, məlim. Dövlət işi, ya belə, əmək müqaviləsi ilə işləməlisiniz. Yoxdur, deyilə bir iş tapa bilmirəm. Ancaq fəhləsilik günəmiz işləyirəm, onun da çatdıra bilmirəm. Özümdə də, öz ürəyimdə də problem var, mənim ürəyimdə də yəni, sıxıntılar var, ağrış görə bilmirəm. Məlim, belə deyək də, qanunumuzun tələblərini izah etdiyibiz artıq sizə. Yəni, sosial yardım almaq üçün ailənin əmək qabiliyyət düzüləri işləməlidir. Bəs o nətər... Bəs o nətər şeydir ki, deyirlər ki, kasıb ailələrə pul, imkansız ailələrə aidir. Bu nətər şeydir, bu nətər sosial fondudur ki, belə bir qanun yoxdur axı orada. Azərbaycan Respublikasının qanununa əsasən, Nazirlər Kabinetinin qərarı var. Orada qeyd olunub ki, sosial yardım alan ailələr mütləq və mütləq ailənin, yəni ailənin sosial yardım almaq hüququ yaranması üçün şərtlərdən biri də budur ki, mütləq və mütləq ailənin əmək qabiliyyətli üzvləri işləməlidir. Ay, qardaşım, bu elə deyil axı, bu elədir ki, imkansız ailələr ayrılır da bu sosial, yoxsa ki, işləsəm mən sosial nə inirəm ki? Verdiyimiz zəbab sizi qani etmirsə, rəsmi şəkildə müraciət edin, əmək və əhalinin Sosial Müdafiə Nazirliyinə otan sizə rəsmi zəbab verilsin. Biz qanun vericiyi sizə izah etdiyə artıq. Sizin qanununuz budur. Mən də bax, günü bu günlən uşaqlarımla özümü vurub yandıracam, yazıb böyük yerlərdə qoyacaq. Deyəcəm ki, bu bizim hökumətin qanunudur. Və bugünkü gündə onun milləti evdə acından olur. İldə 50 uşaqlarım var, xəstə yoldaşım, məndən pul istəyirsiniz, məndən iş istəyirsiniz, mənim işim olsaydı, mənim pulum olsaydı, mən sizi hal-hazırda bu şikayət eləməzdim, heç mənə lazım da deyirdi sosial. Hal-hazırda mənim evimdə bir tikə çörək yoxdur, siz də bununla maraqlanmırsınız, siz məndən pul istəyirsiniz, iş istəyirsiniz, mənim işim olsun. Abə, siz nə istəyirsiniz? İşi yoxdur. Ay bə, işdim, iş yoxdur. Yoldaşımın əmək qabiliyyəti yoxdur. Xəstədir, xəstə. Tələblərini izah etdik biz sizə. Qanunvericiliyi ilə bağlı əgər probleminiz varsa, narazılığınız varsa, bunun üçün xüsusi qurumlar var. Qanunvericiliyi qəbul edən orqan Nazirlər Kabinetidir, Milli Məclisdir. Bunun üçün müraciət edirsiniz ora, etirazınızı bildirirsiniz ora. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi icraçı orqandır. Biz qanunları icra edirik və qanunvericilik sizə izah etdik artıq. Görsən.